numizmatika elmi. Bu sahədə metal pullarla yanaşı pul vahidi olan hər şeylə maraqlanılır. Pul kolleksiyası isə zaman keçdikcə dəyər qazanır. Bəzi qədim pul vahidlərinin dəyəri milyonlarla dollara bərabər hesab olunur. Məsələn, 1794-cü ilin gümüş senti 7,8 milyon dollara xəraca çıxarılıb. Tarixi artefaktların araşdırılması elmin müxtəlif qollarında öyrənilir. Həmin elmlərdən biri də numizmatikadır ki, burada pul vahidlərinin tarixçəsi araşdırılır. Numizmatika elmində təkcə metal pullar yox, pul vahidi hesab olunan hər şey barədə məlumatlar toplanır. Bura kağız, daş və digər materiallardan hazırlanan pullar daxildir. Tarixi pul vahidləri hazırda eksponat kimi müxtəlif muzeylərdə nümayiş olunur. Bəzi hallarda isə kolleksiya halında varlığını qoruyur. Bununla belə nadir tapılan pul, əskinaz və sikkələri var ki, onların qiyməti antik əşyalar qədər dəyərlidir. 1755-ci ilin 20 rublu, 1343-cü ilin qoşa leopard qəpiyi və başqaları bu sıraya daxildir. 1913-cü ilə aid olan Birləşmiş Ştatların 5 senti 3750 dollara. Dünyada cəmi 8 ədədi mövcud olan 1834-cü ilin 50 senti isə 4 milyon dollara satılır. Sadaladığımız pul vahidləri arasında 1794-cü ilin gümüş senti 7,8 milyon dollara xərca çıxarılıb. Azərbaycanda da bu sahə ilə məşğul olan insanlar var. Belə numizmatika həvəskarlarından biri də kolleksioner Elxan Kəngərlidir. 1974-cü ildən qədim pul vahidlərini yığan kolleksiyaçının albomunda həm banknot, həm də metal pullar mövcuddur. Bu misal götürək, bunu Surinam ölkəsidir. Balaca Latin Amerikasında ölkədir. Maraq nədədir pulda? İlk dəfə ömründə bir dəfə olimpiyadada üzgüçülükdə birə çıxdılar, o pulu əks etdiriblər burada. Mən istəyirəm bizim də olimpiyadalaşçılar əks olunsun bizim banknotlarda. O Meksika pulu, Azteklərin kalendarıdır. Çox maraqlıdır və bunu məndən çox kolleksioner istəyir, mən bunu misal vermirəm, satmıram. O Costa Rica, gör nə gözəl pul. Belə gözəl pullara, dizaynlı pullara biz pul verməyə hərfimiz gəlir. Mən istəyirəm, bizim pullarda dünyada belə dizaynı gözəl olsun ki, bizim pullar da qiymətli olsun. Kolleksiyaçının sözlərinə görə qatlanmayan və cızılmayan pullar eksponat hesab oluna bilər. Bir adam Yekaterinanın pulunu gətirdi, dənizdən, Bakıda haradasa dənizdən tapmışdı. Üstü qumuydu. 100 ilin 90 ilin puluydu. Qum onu təmizləməmirdi, elə bərkimişdi beton kimi, neçə il dənizdə qalıb da. Onu mən örgəndim, suda qaynatdım, axırı onu ki, qoparda bildim. Amma qopardım, nə gözəl, o nə cızılmışdı, nə bir şey. O cızılmayanda da o pul qiymətli salib. Elxan Kəngərli nümunə albomunun tamamlanması üçün Quba və Bakı xanlığına aid olan metal pulların axtarışındadır.